Ermənistan münasibətləri ilə bağlı bu fikrim yalnız bu yöndə ola bilər ki, istəyir Ermənistanda, istəyir dünyanın hər yerində soruşsalar ki, Ermənistan dövlətini kim yaradıb, kim böyüdüb, kim boya başa çatdırıb, bunu hər kəs deyəcək ki, Rusiya eləyib. Yəni, faktiki olaraq, indiki Ermənistan dövləti Rusiyanın layihəsidir. Amma burada bir məsələ var ortalıqda ki, Rus yaratdığının üzünə ağ olmağa başlayıb Ermənistan. Yəni, açıq şəkildə görsənir bu və onu da cəzalandıracaq. Mən hesab edirəm ki, Putin'in bir qədər ümumiyyətlə yürütdüyü siyasətə baxanda açıq şəkildə görünür ki, Putin belə şeyləri bağışlamır və çox sərt şəkildə cəzalandırır. Və mən yeri gəlmiş, yəni ümumiyyətlə son vaxtlar, son 1-2-3 aydır ki, Ermənistan dövlətinin ümumiyyətlə təhlükəsizliyi ilə bağlı fikirlər səsləndirilməyə başlayıb. Bunu həmi Rusiyada səsləndirirlər bu fikri, həmi Ermənistanda səsləndirirlər bu fikri. Yeri gəlmişkən Azərbaycanlı ekspertlər də axırda son vaxtlar rahat şəkildə bu fikri səsləndirə bilirlər. Və hətta bəziləri bir qədər irəli gedərək bildirir ki, Ermənistanın gələcək taleyi dövlət kimi var olub olmamağı Azərbaycanla münasibətlərdən asılı olacaq. Yəni bütün reallıqlar bunu göstərir və mən hesab edirəm ki, Ermənistanı Rusiya ciddi şəkildə cəzalandıracaq və ola bilsin ki, həm burada bəzi fikir ayrılıqları ola bilər. Misal üçün, Azərbaycanın atacağı addımlarla bağlı, məsələn, kənardan bunu belə də şərh eləmək olar ki, Rusiya Azərbaycanın əli ilə Ermənistanı cəzalandırır. Yəni, hansı formada olur olsun, Ermənistan cəzalandırılma mərhələsindədir və bunu kim etməyindən asılı olmayaraq, yəni bunu Rusiya edəcək, bunu Azərbaycan edəcək, kimin maraqlarına uyğundursa, onlar da buradan qazançı çıxacaqlar və mən hesab edirəm ki, Azərbaycan bu məsələdə öz addımlarını atmalıdır və buradan çəkinməməlidir. Əsas məsələ odur ki, Azərbaycan Paşinyanın hakimiyyətdən gedərsə, Paşinyanın yerinə Rus meyillisi hansısa bir qüvvə gələrsə, ondan sonra nə baş verərsələri düşünməməlidir. Qısa zaman ərzində nə qədər ki şans var, qısa zaman ərzində Qarabağdakı, ən azından Qarabağdakı silahlıları mülkiləşdirməlidir, ərazini militarlıqdan çıxartmalıdır, öz əraziyə tam nəzarət keçirməlidir. Bundan sonra proseslərə baxmalıdır. Ermənistan öz ərazi, bu silahlıları sıradan çıxardandan sonra Ermənistan Azərbaycandan sülh müqaviləsi imzalayar, imzalamaz. Bu o qədər də önəmli bir məsələ deyil. Burada Azərbaycana əslində qalsa, Azərbaycana ehtiyacı var Ermənistanın. Yəni Azərbaycanın Ermənistana ehtiyacı yoxdur. Mən hesab edirəm ki, Azərbaycan hazır ki məqamda, hazır ki qarışıq və idarə olunan xaosun içərisində öz istədiklərinə nail olmalıdır.